karantin dövrü başlayandan bir neçə yerlərdə biz yazdıq, bildirdik ki, məhz hovuzların bağlanmasının bizə zərəri çox ola bilər. Azərbaycanda mart ayından etibarən karantin rejimi başlandıqdan bəri üzgüçülük idman növü daxil olmaqla bütün idman növlərinin fəaliyyətinə qadağalar tətbiq olunub. Artıq insanlar 5 aydan artıqdır ki, idmanla məşğul ola bilmirlər. Bəs görəsən üzgüçülük idman növünün digər idman növlərindən daha vacib tərəfləri varmı? Üzgüçülük üzrə təlimçi Günay xanım hesab edir ki, bu idman növü insanların sağlamlığı üçün daha önəmlidir. Hətta praktikalarında ağciyərlərində problem yaranmış insanın bu idman növü ilə məşğulundan sonra sağaldığını deyir. Bizim özümüzün praktikamızda belə çox hallar olubdur ki, asma insanlar gəliblər bura. Demək olar ki, 5-8 aydan sonra onların inqalator aparatlarına demək olar ki, istifadə eləməyiblər. Çünki onların ağciyərləri, bronxları, sinə əzələri çox inkişaf eləyibdir. Bir xanım, deməli, ona vərəm diaqnozu qoyulmuşdu. Çox uzun sürürdü müalicəsi, yəni çox ləng gedirdi. Həkimə müraciət elədi ki, bəs mən üzmək istəyirəm. Həkim də biraz fəsad olar deyə biraz narahat olmuşdusa da yenə də o qulaq asmadı və üzməyə getdi. Üzməyə getdi və hardasa təxminən 7 ay sonra yenidən təkrar müayinəyə gedəndə həkim gözlərinə inanmadı ki, yəni səndə əməlli başlı dəyişiklik var. Yəni bu cür ağır bir xəstəlikdən qurtulmuş, müalicə almış bir insan üçün belə götürəndə, yəni koronavirusun qarşılamaq, onu yəni tədbir görmək onun üçün çox asandır. Biz demək olar ki, evdə oturaraq öz immun sistemimizi artıqlaması ilə tükətmiş olmuşuq, istifadə eləmişik və biz bunu yenidən bərpası çalışmalıyıq. Təbii ki, insanlar var ki, onların ev şəraitləri buna əl vermir orada idmanla məşğul olmaq, amma üzgüçülükdə və belə bir praktikada, belə bir elmi araşdırmalar və praktikada artıq təsdiq olunub ki, üzgüçülük zamanı güclü nəfəs almaq, güclü nəfəs vermək və eyni zamanda o üzmə ərəfəsində nəfəsi saxlamaq birbaşa ağciyərlərin genişlənməsinə, diafragmanın inkişafına çox güclü, çox gözəl, möhtəşəm bir müsbət şəkildə təsir eləyir. Bir çox hovuzların bu dəqiqə hava ventilyasiyası çox son dəblə, son müasir üslubda düzəldilmiş sayılır və bu virusun hava su yolu ilə yayılma yəni şansı var ki, bunu belə tənzimləmək olar da. Biz də bilirsiniz ki, xlorlu sudur. Havada, buxarlanmada da xloru biz müşahidə edirik. Yəni, demək olar ki, burada yoluxma halı mümkün deyil. Eyni zamanda biz immunitetimizi burada bərpa edirik və bu da bir tərəfdən koronavirus üçün bir zərbə ola bilər. Burada insan sayını tənzimləmək çox rahatdır, çox asandır. Əvvəla, girişdə biz o indiki, məsəl üçün, bizim qapalı məkanlara girərkən, qızdırma üçün aparatlardan istifadə eləmək olar, insan sayını məhdud şəkildə buraxmaq olar. Onsuz da bizim üzgüçülük hovuzlarında müəyyən vaxt vardı ki, biz o vaxt üzrə insanları üzdürürdük, yəni icazə verirdik. Tutalım ki, bir insanın üzmə vaxtı 45 dəqiqə, 1 saat ərzindədir və biz bu 1 saat ərzində 5 nəfəri rahatlıqla məşqə cəlb edib, yəni onlara sonra digərləri ilə əvəz eləyə bilərik. Biz də gördüyünüz kimi üzmə zolağıdır. Hətta mümkündür iki nəfər bir zolaqda çox rahatlıqla üzə bilər və burada heç bir yoluxma problemi ola bilməz. Həkim Adil Qeybulla isə hesab edir ki, insanlar artıq bu virusla yaşamağı öyrənməlidir. Bu karantinin bu şəkildə davam etdirilməsinin tam əleyhinə bu insanları evdə yorumaqdır əslində. Mən yenə deyirəm ki, əvvəlcədən təlimatlar hazırlanıb, bütün detalları ilə mətbuatda çap olunmalıdır. Bax, insan bayırda necə davranmalıdır? Ticarət obyektində, ticarət obyekti sahəsinə asılı olaraq eyni anda içəridə neçə adam saxlaya bilər? İşçilər daxil və alıcılar daxil. İndi bax, bu 20 gün bitəndən sonra gərək ya bunu uzatsınlar, uzadan insanları da nə qədər evdə saxlamaq olar. Ona görə mən hesab edirəm ki, bütün obyektlər, o cümlədən bu üzgüçülük mərkəzlərdə fəaliyyət göstərmək, sadəcə olaraq karantin davranışlarını riayət etmək şərti ilə. Orada maskadan istifadə olunmalı. Yalnız üzərkən insanlar deməli,
O xüsusi üz maskaları olur. Ondan istifadə eləyə bilər. Orada da su xlorlanmalıdır. Suyun xlorla abrabotkası işlənməsi mütəmadi olaraq həyata keçirilməlidir. Sadəcə olaraq üzgüçülük bu hovuzlarında səhər suyu bir dəfə xlorluyurlar, bir də axşam. Orada onsuz da həmişə problem qalır. Müxtəlif xəstəliklərə yoluxmaq və s. O su heç olmasa gün ərzində bir neçə dəfə dəyişdirilməlidir. Məsələn, bir saat fasilə olur, dəyişdirilir motorla. Güclü şəkildə yulur, təmizlən, yenidən xlorlanıb su təmizlənir. Çünki virusun hələ suda qalma ehtimalı müəyyən qədər var. Amma xlorlu suda bu virus çox qala bilmir. Və mən sonda bildirmək istəyirəm ki, operativ qərargahın məsul şəxslərinə üzümü tutub müraciət edirəm. Biz bir sağlamlıq keşiyində duran insanlar kimi, bu işlə məşğul olan bir məşqçilər kimi bizim də sizə bir insanlara və sizdən bir xahişimiz var və bir məsləhətimiz var ki, bu idman növünü, məhz bu idman növünün açılışına icazə verilsin. İnsanları həddindən artıq necə deyərlər, stres bir tərəfdən də bu virusun stresi falan, bunların hamısını demək olar ki, biz hovuzda ata bilərik. Yəni ən azından bir əhvalımız düzələr. Yəni biz artıq bu gərginlikdən çıxa bilərik və yenə də qeyd edirəm ki, birbaşa tənəffüs orqanlarının inkişafı üçün bu idman növünün hədsiz faydası var.